29 il bundan əvvəl, 1992-ci il mayın 18-də Ermənistan ordusunun Laçın rayonunu işğal etməsi ilə Azərbaycanın torpaq fondu 12102 hektar əkin sahəsini itirdi. Dağlıq ərazisinə görə Laçın heyvandarlıq rayonu olsa da, bu həmin dövr ölkə üzrə əkin sahələrinin 1%-dən çoxuydu. Rayonda əsasən taxıl əkilirdi və bu torpaqların 2020-ci il 10 noyabr bəyanatı ilə Azərbaycana qaytarılması ölkənin taxılla təmini baxımından çox əhəmiylidir. Təsadüfi deyil ki, Əhali artdıqca Azərbaycanın taxıla olan ehtiyacını təmin etmək üçün xərclədiyi valyuta dər. Burada dünya bazarında ərzaq boğdasının qiymətinin artmasının da rolu var. Məsələn, bu ilin yanvar-april aylarında Azərbaycana 365.35000 ton buğda idxal edilib və buna 93 milyon ABŞ dolları sərf edilib. Yəni buğdanın tonuna 255 dollar verilib. Bu ötən ilin eyni aylarında idxal olunan 279000 ton buğda üçün sərf ondan 60,8 milyon dollardan 32,1 milyon dollar və ya 52,8% çoxdur. Yəni keçən il Azərbaycan buğdanın tonunu 217 dollardan idxal edib. Həm qiymət, həm də istehlak edilən məbləğ artıb. Ümumiyyətlə 2020-ci ildə Azərbaycanə 1.4 milyon tona yaxın buğda idxal edilib ki, bu həcmin bir hissəsini işğaldan azad olunan regionların hesabına təmin etmək mümkündür. Erməni mətbuatı yazır ki, Azərbaycanın azad etdiyi ərazilərdə işğalçılar primitiv üsullarla ildə 150 min tona yaxın taxıl becərib və Ermənistan aparıb. Azərbaycanın ağıllı kənd layihəsi çərçivəsində 3-4 dəfə yüksək məhsul götürdüyü, həmçinin separatçıların çox az ərazinə minalardan təmiz deyərək, əkin biçin apardıqları nəzərə alınarsa, işğaldan azad edilən ərazilərdə daha çox məhsul becərməyin mümkünlüyü aydın olur. Ümumiyyətlə 44 günlük Vətən müharibəsi nəticəsində Qubadlıda 18 min hektar, Zəngilanda 33 min hektar, Cəbrayılda 59 min hektar əkinə yararlı sahə Azərbaycanın nəzarətinə qaytarılıb. Kəlbəcərin, Ağdamın və Füzulinin də işğaldan azad olunan ərazilərindəki əkin sahələrini nəzərə aldıqda, işğal altında olan 120 min hektar əkin sahəsi nin yenidən Azərbaycanın nəzarətinə qayıtdığını görmək olar. Ağıllı kənd texnologiyası tətbiq edildikdə bu təxminən 800 min tona yaxın taxıl deməkdir. Bu idxal taxılın təxminən 60%-nı əvəzləməklə yanaşı, indiki qiymətlərlə ölkənin 200 milyon dollar valyutaya qənaət etməsi ilə yanaşı, işğaldan azad edilən yüzlərlə kəndin həyatının bərpası deməkdir. Bu isə ölkə ümumi daxili məhsuluna təkcə taxıla görə yaranacaq 340 milyon manatlıq dəyərin əlavəsi ilə qalmayacaq. Manipul effekt verərək digər kənd təsərrüfatı məhsullarının hesabına təxminən milyard manatlıq əlavə milli gəlir yaranacaq. Bu gəliri əldə etməyimiz üçün isə böyük qayıdır təzələşməlidir.